Siz Əliyev rejimiyle mübarizənin davam elətdirməyi təklif edirsiniz, variant olaraq cəbhəyə Bəli. üzv olmağı təklif edirsiniz. Deyirsiniz ki, daxili dedikodunu, intriqaları bir kənara qoyaq. Bu intriqa məsələsini ayrıca soruşmaq istəyirəm. Düzü tam olaraq belə oturmadı məndə, oturda bilmədim ki, söhbət intriqa və dedikodu deyəndə nəyi nəzərdə tutursunuz? Çünki partiya daxili dimi bilmirəm. Bu sadəcə niyə partiya daxili deyirəm? Çünki müxalifət olaraq bir diyalogda olduğunuz tərəf yoxdur. Onu, neyse bunu söyler ama buna da istesez cevap Ha, verersiniz. onda belki buna cevap veririm sonra Yaxşı, keçəcək. buyurun, buyurun. Deməli, mən birincisi onu nəzərdə tuturdum ki, həqiqətən də bir çoxları tərəfindən, bilirsiniz, 7 fevral seçkiləri az qala demək dünyanın sonu kimi təqdim olunur. Daha 7 il İlham Əliyev hakimiyyəti saxladı əlində. Harada götürülüb bu? Kim dedi ki, onu daha 7 il qalacaq hakimiyyətdə? Məsələn, mən buna qətiyyən inanmıram. Ve ümumiyyətlə hesab edirəm ki, bundan sonraki seçki də növbədən kənar olacaq. Ve Azerbaycan xalqının 7 il gözləməsinə ehtiyac qalmayacaq. Demek belə bir birinci ajitaj bununla bağlıdır. Mən buna qarşı mövqe ifadə elədim ki, bu heç də dünyanın sonu deyil. Bunlar notarial qaydada demək, öz mandatlarını təzələyəcəklər. Ama biz mübarizə ilə vəziyyəti ölkədə dəyişə bilərik. Bir halda ki, son seçicilərin hamısı növbədən kənar keçirilir. Bundan sonraki niyə görə növbətini oturub gözləməlidir? Bu da növbədən kənar ola bilər. Birinci tezis budur. İkincisi, bilirsiniz, Aliyə xanım, bizim şükürlər olsun, təşkilatın daxilində heç bir problem yoxdur. Tam belə deyək, əmnamanlıqdır, monolitlikdir. Amma bugün siyasi güc olaraq da bizi ilə, belə deyək, didişən, bizi ilə intriq aparan bir qüvvə də yoxdur. Mən də ona görə deyirəm ki, amma hardadır? Amma bu günləri, bəli, strukturlaşmış partiyalar əksəriyyəti sıradan çıxıb və ona görə də bizi ilə hansısa bir struktur mübarizə aparmır. Amma bu günün fenomeni bundan ibarətdir ki, bu gün artıq on minlərlə müxalifət elektoratına xitab eləyə bilən bloqerlər fenomeni var. Və onların bir çoxu deməli, bu prezident seçkisi kampaniyasını əslində real müxalifəti, konkret olaraq AXCP-ni zəiflətmək fürsətinə çeviriblər. Onlara nəyə görə elə gəlir ki, çox belə, necə deyim buna, sadəlövh bir yanaşma sayıram. Güya ki, Xalq Cəbhəsinin zəifləməsi və ya sıradan çıxarılması hansısa deməli yeni ambisiyaların reallaşmasına, mənə nə qədər qeyri-real görünsə də, imkan yaradır azalmış. Bloqerlərin ambisiyası var. Hər holda buna görə bizim üzərimizə gəlirlər. Buna görə. Məqsədli şəkildə, yenə deyirəm, alternativ ortaya qoyan yoxdur. Struktur yoxdur. Aksiya keçirəcək bir qüvvə yoxdur. Amma olanı gözdən salmaq, demədiklərimizi bizim adımızdan demək, bizi eləmədiklərimizdə suçlamaq və o müxalifətin sosial bazasının təmərküzləşməsinə imkan verməmək kimi bir trend var. Mən bu trendlə bağlı deyirdim ki, açığı, indi də qoy elə bizi də xeyli adam yəqin ki, izləyir, izləyəcək. Bu səhv yanaşmadır. Baxın, Azərbaycanda olduqca fədakar bir müxalifət var. Mən deməli, bu özümdən bağlı heç nə deməyəcəm. Vaxtı ilə danışmışam. Amma bu günləri, məsələn, bizim bugün əsas real müxalifətin təmsilçilərindən biri Tofiq Yaqublu. Dördüncü siyasi məhbusluğun yaşayır. Olmazın işgəncələrindən görüb. Quba Divadoğlu bütün dünya miqyasında tanınan bir alimdir və müxalifətin də rəhbər şəxslərindən biridir, partiya sədridir. Həbsdədirlər. Xalq Cəbhəsinin 50 nəfər son illərdə üzvü həbsxanalardan keçib və ya keçir. 10 nəfər hələ içəridədir. Bu zarafat məsələlər deyil. Ölkədə, yəni mən müxalifət adına deyirəm, hələ vətəndaş cəmiyyəti, jurnalistlər bir kənara. Müxalifət adına yüzlərlə insan həbsxanalardan keçir, amma vaz keçmir. Yüzlərlə insan inzibati həbslərdən, işgəncələrdən keçir, amma vaz keçmir. Minlərlə insan ən ağır maddi şərtlər altında həyatını davam elətdirir, amma vaz keçmir. Hökumətin qabağında bir sipər yaradıblar. Və indi bu adamları gözdən salmaq, həm də onların elədiyini etmədən gözdən salmaq və onların yerində durmağa hünərin olmadan onları gözdən salmaq düzgün iş deyil. Söhbət bundan gedir. Burada müxalifət elə mövzudur ki, burada mümkün deyil monopoliya yaratmaq. Çıx meydana ol müxalifət. Kim sənə mani olacaq? Məncə. Ona görə də, bəli, müxalifət olmaq istəyən, yəni biz ənənəvi olaraq görmüşdük ki, müxalifətə müxalifətçilik
hökumətin dirijor çubuğu ilə idarə olunur. Biz həmişə belə görmüşük. İndi bir çoxları çıxıb meydana ki, hər halda, indi daha düzünü Allah bilir, amma bugün o mövqeydən bizə qarşı cəhbə açıblar ki, onlar da müxalifətdirlər. Amma sən müxalifətsən, bu ölkəni talan eləyən bəlli. Bu ölkədə demokratik institutları məhv eləyən bəlli. Bu ölkədə seçkiləri saxtalaşdıran bəlli. Əlindən gələn qədər buna mübarizə aparanda biz. Yaxşı, bizim mübarizəmizi bəyənmirsən. Kes daha yaxşısın elə də. Bax, niyə görə bu günləri sən əlində olan imkanları o fədakarlıqla mübarizə aparan qüvvələri gözdən salmağa xərcləməlisən. Mən bunu nəzərdə tuturdum. Bəlkə mübarizə öndə sizsiz deyə, təşkilatlanmış qüvvə sizsiz deyə umacaq çoxdur sizdən bəlkə. Bu umacaq başqa şeydir, bilirsiniz. Yəni siz onu mən qəbul edirəm. Siz niyə bu fəaliyyəti göstərmirsiniz deyə bəlkə sizdən umurlar. Umacaq tamam başqadır. Mən onu fərqini hiss edirəm də. Bir var ki, məsələn, siz ilə də söhbətlərimizdə zaman-zaman olub da bu. Siz deməli, nə isə umursunuz, biz onu eləmədik ya da siz başqa cür gözləyirdik, biz başqa cür elədik. Deyirsiniz, aydınlaşdırırıq, mübahisə eləyirik, tutaq ki, amma sistemli fəaliyyətə çevrilmir də bu. Əgər bu sistemli fəaliyyətə çevrilirsə və o cümlədən bizim demədiklərimiz və eləmədiklərimiz də bizim adımıza zorən yazılırsa, bax, məsələ budur, məqsəd yönlü fəaliyyətdən gedir söhbət. Bu artıq məqsəd yönlü şəkildə gözdən salma kampaniyasıdır da. Belə bir kampaniya var. Mən təbii ki, indi onu uyğun bilmirəm ki, belə detallı şəkildə bu mövzuların müəlliflərinin üzərinə gedeyim, bu barədə açıq polemikalar yaradım. Onsa bizi dinləyənlər, izləyənlər bilirlər nədən gedir söhbət. Mən sadəcə olaraq bu yolla həm onlara mesaj verirəm ki, səhv yoldasınız. Doğrudan da ölkənin xilasını düşünürsünüzsə səhv yoldasınız. Bu ölkənin qabağındakı problem biz deyilik. Həm də xalqımızın bunu bilməsini istəyirəm ki, açığı. Bu müxalifətə müxalifətçilik fenomeni təmərküzləşmənin qarşısını alır. Baxın, bizi hər dəfə deyirlər ki, niyə uzun çəkdi, nə qədər oldu, filan oldu. Və çox qəribədir. Bizə müxalifətçilik eləyənlərin hamısı gətirir onu bağlayır, ancaq tutaq ki, Xalq Cəbhəsi, Əli Kərimli, Milli Şuranın səhvidir ki, 30 il biz dözmüşük, deməli, Azərbaycanda dəyişiklik olmuyor. Yaxşı, bu 30 ilin ərzində onlarla icazəli miting eləmişik. 10 min, 20 min, patolog 25 min adam iştirak edib, eləmi? Nə vaxt 100 min adam gəldi, dəyişiklik olmadı? Gəlməyib də. Amma biz əlimizdən gələn eləmişik də bunun olması üçün. Hər miting ərəfəsi yadınızdadır necə, deməli, çağırışlar eləmişik. Yaxşı, icazəsiz mitinglər eləmişik, eləmişik. Polisin qarşısında minlərlə cəbhəçi ilə çıxmışıq. Amma 10 minlər, 100 minlər olmayıb da, orada da gücümüz çatmayıb. Niyə görə gücümüz çatmayıb? Çünki millət hamılıqla gəlməyib. Seçkidə iştirak eləmişik, eyni qədər. Seçkiləri baykot eləmişik, o da eyni qədər. Heç bir çarə deyil. Niyə görə? Çünki seçkidə iştirak eləmişik, məsələn, axırıncı dəfə. Axırıncı dəfə nə vaxt iştirak eləmişik? 2013-cü ildə. 2013-cü ildə. Cəmil Həsənli layiqli namizəd idi. Hamı qəbul edir ki, ən azı demokratik düşərgə layiqli namizəd idi. Bu gün də əfsanə kimi dolaşır Cəmil Həsənlini bu hökuməti necə ifşa eləmək. Elədimi? Səs də almışdı. Cəmil Həsənli miting təyin elədimi? Elədi. Məhsul stadionunda mitingə nə qədər adam gəldi? Seçkidən 2 gün sonra miting vardı. 10-15 min arası. Yəni Milli Şuranın hər zaman elədiyi miting kimi. Yəni burada nə dərəcədə düzgündür ki, sən bu prosesin heç birinə qatılmırsan. Polisin deməli qarşısında o razılaşdırılmamış aksiyalarda iştirak eləmirsən. Hətta razılaşdırılmış aksiyalarda iştirak eləmirsən. Ora bir 100 nəfər adamın cəlb olunmasında iştirak eləmirsən. Amma bunun hamısının səbəbkarı 5-10 adam olur. Mən ona görə deyirəm ki, biz burada istiqaməti dəyişməliyik. Burada söhbət təkcə bunun məsuliyyətini daşımamaqdan getmir. Onsuz da ağıllı, adekvat adamlar başa düşür ki, yaxşı, tutaq ki, Azərbaycanda Əliyevlərin 30 illik hakimiyyətini qoyduq. Hərçənd ki, mən deməli, bunun 10 ildən artıq dövründə mən müxalifətdə lider mövqeyində olmamışam. Amma lap olsun, hamısını qoyduq Əli Kəriminin boynuna. Bəs bu Rusiyada Putin niyə 24 ildə oturub? Bəs Belarusda niyə görə Lukashenko 30 ildə oturub? Misirdə niyə görə dəyişiklik olmur? Özbəkistanda niyə dəyişiklik olmur? Onların da hamısını mən eləmişəm. Deməli, bu səhv yoldur. Amma bu səhv yolu təbliğ eləyən adamların da xeyli tirajı var. Və onlar o müxalifət tərəfdarı olan insanları yanıldırlar. Düzgün istiqamətə gəlmək ki, çıxış yolu nədir? Çoxalmaq və hamılıqla prosesə qoşulmaq. Amma mən göstərəndə hədəfi ki, yox siz bilmirsiniz. Səhv Şahin bəy deyildi. O filan adımı filan vaxtı atsaydı. Bu iş həll olacaqdı, sən elə evində yat. Sən elə evində yat, amma biz bilirik ki, burada Şahin bəyim filan, məsəl üçün deyirəm Şahin bəy, siyasətçi olmadığınız üçün bilirəm ki, sizə yaraşmayacaq da, heç bu uyğun olmayacaq. Deməli, əlindir, fərq eləməz.
O bu səhv elədiyinə görə sən 30 ildir qalmışsan, xilas ola bilməmsən. Sən hərəkət eləmə, sən etiraz eləmə. Sən dur qırağa, biz əlini fişəyək, ön açılacaq. Bu səhvdir. Mən bunu izah eləməyə çalışmışam. Əlbəy, biraz sizlə razılaşmaq istəmirəm. Niyə? Məsələ burasındadır ki, Azərbaycanda kütləviliyə mane olan əsas səbəbi hamımız bilirik. Mən şəxsən bu fikri özüm belə verilişimizdə də əsasında dəfələrlə ifadə eləmişəm ki, ölkədə bir zorakı rejim var, polis rejimi var və nə qədər ki bu rejim mitinqləri dağıtmağa, aksiyaları dağıtmağa, hətta icazəli mitinqlərə gəlmək istəyən insanların qarşısına almağa qadirdir, o kütləviliyi əldə eləmək mümkün olmayacaq. Yəni, bu baxımdan nə qədər çox o fikir tirajdansa da, antitəbliğat hesab edirsinizsə ki, bu sizə qarşı yönəldilmiş antitəbliğatdır, məncə bu yenə də fəaliyyəti, əməli qapadacaq bir şey ola bilməz. Yəni, kütləvilik yaranacaqsa, o adekvat bir situasiya yarananda əmələ gələcək. Mümkün olacaq o kütləvilik. Mən düşünmürəm ki, tutaq ki, mən buradan aylarla danışsam ki, Əli Kərimli və yaxud digər bir siyasətçi bütün bəlalarımızın səbəbidir, o mitingə çıxsaydı, biz xoşbəxt olacaqdıq. Amma bir gündə situasiya yaranırsa, ki, insanlar öz fikirlərini açıq ifadə elə bilsinlər, sərbəst toplaşmaq hüququndan istifadə elə bilsinlər. Orada siz hələ öz postunuzda, öz fəaliyyətinizlə qalmışsınızsa, məncə davam eləyəcəksiniz. Yəni, o, necə deyərlər, orientir ola biləcəksiniz. Ona görə mən... O orientir ola bilmənin bir faktoru da budur ki, yanıldıcı faktorları vaxtında xalqı xəbərdar eləmək lazımdır. Çünki burası da var ki, biz ötən illərin ərzində ən azı bu sosial şəbəkələr Azərbaycan ictimai fikrində indiki qədər önəmli mövqə tutmağa başlayandan sonra biz sizinlə çox şahid olmuşuq ki, layiq olmayan adamlar bir müddət ictimai fikir aldada biliblər. Olub-olub. Amma bir müddət. Aha, amma indi bu layiq olmayan adamın da sayı bir dör axı, iki dör axı. Deməli, 6 ay bu aldadır, sonra estafeti verir 6 ay başqasına, ondan sonra 6 ay bir başqasına. Ona görə də mənim hədəfim həmin o 6 ay bizi aldadan adamlar da deyil. Mənim mesajım Azərbaycan xalqınadır ki, baxın, əsas burada ən ana məsələ bilirsiniz nədir? Bax, yaxşı dediniz onu. Səbəb Azərbaycandakı siyasətçilərin, ictimai xadimlərin davranışlarında deyil bu vəziyyətə qalmanın əsas səbəbi. Bizim orada hansısa qərarımız, hansısa davranışımız 1% təsir eləsin, 2%, 5% təsir eləsin. Ana təsir. Sizin çəkinizə təsir eləyə bilər. Amma qlobal prosesə yox. Çünki qlobal proses doğrudan da bu iş düzələndirsə, bunu Əli Kərimli görə bilmirsə, bir başqası çıxıb görəcək də. Bütün dünya təcrübəsi bunu göstərir. Bu iş düzələndirsə. Düzələndirsə mütləq ki, başqaları çıxacaq və edəcək. Yox, düzələn deyilsə, deməli burada xalqın bütün gücünün təmərküzləşməsi lazımdır. Və o təmərküzləşməni hər dəfə, deməli, 6 ay biri olmaqla hansısa bu ictimai fikrə təsir eləyən o manipulyatorlar uzadır prosesi. Onların hamısının təsiri var ümumi şəkildə bu prosesə. Mən belə düşünürəm. Ona görə də açığı, imkan olduqca, mən də bu şəkildə ictimaiyyətə, bizim müxalifət tərəflərlərinə, bu prosesə qoşulmayan adamlara aid deyil bu söhbət, o siyasətə qoşulmayan, yaxud da, bəli, məhz özünü müxalifətdə sayan, niyə dəyişiklik baş vermir sualını verən adamlar ki var, mənim də cavabım budur ki, sizi yanıldırlar vaxtaşırı. Əsas səbəb ölkədəki sərt rejimdir, Əliyev rejimidir. Bu günlər ölkənin qabağını tutub saxlayan odur, bütün dəyişikliklərin. Və ondan tək çarə konkret adamların hansısa manevrləri deyil. Nə icazəli razılaşdırılmış aksiya, nə razılaşdırılmamış aksiya. Nə seçkidə iştirak, nə seçkidə baykot. Heç bir taktiki addım xalqın hamılıqla dəstəyi olmadan nəticə verə bilməz. Xalqın hamılıqla iştirakı lazımdır. Ona kömək edin ki, xalq hamılıqla prosesə qatılsın. Əslində, o da rejimin zəifliyi ilə bağlı bir situasiya, zəifləyəcəyi bir dövrə gəlib çıxmayınca o da real görünmür. Və bu da indi təbii, bunu təbii ki, siz bilirsiniz, çoxdan bilirsiniz, siyasətlə bağlı konkret fikir söyləyəcəm ona görə. Avtoritar rejimlərdə siyasi, sivil yolla mübarizə, belə deyək də, legal üsullarla mübarizə nəticə vermir ona görə ki, buna imkan verilmir. Qeyri-legal üsullar da doğru deyil. Niyə? Çünki bu, həmin qüvvələrin özünü zəiflədir,
resurslarını elinden al, yani ben insan resurslarını nəzərdə tuturam ki, əslində müxalifət özünü qorumağa çalışmalıdır, insanlarını qorumağa çalışmalıdır. Yani mən hesab eləmirəm ki, tutaq ki, siz ayda bir dəfə və yaxud həftədə bir dəfə aksiya elan eləsəz, ölkədə vəziyyət dəyişəcək və o aksiyaya çıxılan insanların, tutulanların sayı nə qədər çox olsa, o qədər yaxşı olacaq. Elə bir şey yoxdur. Əksinə, bu daha da müxalifətçi olmayan, yəni o dediyiniz... Siz bunu başa düşürsünüz, sağ olun. Amma biri başa düşmür, bir başqası da başa düşür, qəsdən zərər vurmaqdan ötürü təhrif eləyir həqiqətin. Məsələ bundadır. Məncə, reallıq həmişə, daha doğrusu... Əlbəttə, mən əminəm ki, düz hər zaman əyrini kəsir. Biz fədakar mübarizəmizi aparıb, lazım olanda, daha doğrusu lazım, həmişə lazım, fürsət olanda xalqımızdan da yəqin ki, o dəstəyi bir gün görəcəyik.